Deməli, tərəfi 6 vahid olan ABCD kvadratı 9 bərabər kvadrata bölünmüşdür. Tərəfi 6-dırsa və 3 yeri də buradan görürük ki, bir tərəf 3 yerə bölündüyü üçün, deməli, bir dənə vahidimiz burada uzunluq 2 olacaqdır. 2, 2, 2 və 2. Hər tərəf 2-dir. Və rəngləmiş hissənin sayısını tapmaq. Rəngləmiş hissənin sayısını tapmaq üçün 1, 2 və 3 nömrələnmiş bu, yəni şərti olaraq nömrələdiyimiz üç bucaqların sahələrini toplayıb kvadratın sayəsindən çıxarıq. Kvadratın sayəsi 36-dır. 6 × 6, 36 çıxılsın. Birinci üç bucağın sayəsinə baxaq. Bir tərəfi 6-dır, bir tərəfi 2-dir. Düz bucaqlı üç bucaq olduğu üçün kvadratın bütün bucaqları 90 dərəcədir. Yəni düz bucaqlı üç bucaqdır, yəni 6-nın 2 hasilinin yarısı. Yəni 6 × 2 / 2 üstə gəlməsin. İkinci üçbucağa baxaq. İkinci üçbucağın bir tərəfi 4-dür, digər tərəfi 2-dir. Yəni 4 × 2 / 2 üstə gəlinsin. Üçüncü üçbucaqda isə bir tərəf 6, digəri 4-dür. Deməli 6 × 4 / 2 bərabərdir. 36 çıxılsın. Deməli 6, 4 və 12. 6, 4, 12, 10, 12, 22. Çıxsaq 36-dan 22-ni qalar, deməli 14. Deməli, bu üç bucağın, rəngləmiş üç bucağın sahəsi 14 olar.